بسم الله الرحمن الرحيم ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله <applause> الحمد لله الذي رضي الإسلام للمؤمنين دينا ونصب الدلة على صحته وبينها تبيينها وغرس التوحيد في قلوبهم فأثمرت بإخلاصه فنونها وآعانهم على طاعته هداية منه وكفى بربك هاديا ومعينا أما بعد <applause> أيها <الأياد> اللهم الله توفيقه موفقه صحيح ينا درسنا ونبدأ Niyə dəsə başlamazdan əvvəl müəyyən bir bir neçə xatırlatma, xatırlamalar var. Olağ xatırlatmaq istəyirəm. O da odur ki, eee düzdür, müəyyən e, bu əhətdə yaşayırıqsa sözsüz ki müəyyən səbəblər bizim başımıza qatır. İstər dünya olsun, istər müəyyən yəni ailə həyatıdır. Bu şeylə yəni həyatın yəni ləbudda, ə, ləbuddur da, yəni bu şeydən sən istifadə etmənsən ailənə baxmaq üçün istifadə etmənsən. Bu, ya'ni həyatın zərurətləridir. Lakin elə yəni, bir çərçivə dairəsində də, e, müəyyən çərçivə dairəsində çünki e, əvvəlki dərslərimdə keçdiyimiz kimi, çünki hər bir səbəbin bir nəticəsi olmalıdır. Hər bir səbəb arxasında bir nəticə yatır. Və biz səbəb ox bizdən müəyyən nəticələr meydana gəlməlidir. Düə Allah təala e, bizim nə üçün yaratma qayyamız? Allah subhanə və təala bizə bəlləyir. Allah təla bizni nə üçün yaratmaq qəyamızı bizə bəlləyitdi? Ə e, dedi ki, yəni məncinləri və insanlar yalnız məni ibadət etmələri üçün yaratdım. Bunun təfəssülatını özünüz bilirsiniz. Müəyyən işə başımız qarışır, müəyyən işə başımız qarışır və bu qarışmalar insanı istər istəməz dindən, ibadətdən, itaatdən soyumasına gətirib çıxarır. Və bu halda sən əgər müəyyən bir zariyyət qala və dini İstə dini birgələ oxumaqdan, istə biritməkdən, istə belə məscidə qatılmaqdan istifadə etməsən, əlbəttə ki, isə sənin özündə zəiflik baş verəcək. Zəiflik baş verəcək. Əlində ancaq qıldığın 5 vaxt namaz, o da iş içində 2 dəqiqə, 3 dəqiqə və ya 5 dəqiqə ayırdığın ibadət olacaq. Lakin ibadətə ayırdığın bu vaxtı saysan gün ərzində 5 vaxt namazın 5 dəqiqədən vur nə edirsə, lakin işə çox vaxt verir. Və bu da bizim qalbımızın istərsəmə sərtləşməsinə, müəyyən e, ibadətlərdən həz almamamıza, müəyyən ibadət məkanlarına gəlməmizi gətirib çağırır. Müəyyən ibadət məkanlarına gəlməyimizi gətirib çağırır. Məsələn, ibadət məkanları məscid və ya təki belə e, məclislər. Bunun üçün də yəni ayır olmaq lazım, e, həris olmaq lazım. Əgər işindəsən, qulaq as. Və ya təki belə bir məkan var get iştirak etməyə çalış. Çünki bu e, Allah Subhanahu va Taala'nın xüsusən deyək ki, ümumən bütün insanlara, bu, bilən insanların kimnəsə öğətməsi və xüsusən də ki, bizim bu cəmiyyətdə və oturuğu ki, xüsusən bizim bu rayonumuzda, yəni Allah Taala müəyyən belə xeyrlər nəsib edib. Və bunlardan bacarıb faydalanmaq lazımdır. Bacarıb faydalanmaq lazımdır. Çünki həyat keçir. Həyat keçir və keçdiyi bu keçən həyatı da gözəl dəyərləndirmək əhdifimizə vacibdir. Ona görə tənbəllik etmək olmaz. Tənbəllik etmək olmaz. Müəyyən xırdə məsələni şişirdərək bu böyük bir əzəmətli e, ibadətdən özümüzü e, uzaqlaşdırmaq olmaz. Yəni elə bir həyatını, elə bir düzənə qoy ki, elə bir e, düzənə qoy ki, yəni bu ibadətin də sənin o həyatında, düzənində, o gündəlik həyatında yeri olsun. Aydındır? Yəni işə başladıqdan sonra, məsələn, elə bir işə daxil olursan ki, işdən muaf xylanmırsan, iş gəlib boşaya çatanda bilirsən ki, o gündə sənə o girdiyin iş sənə Cuma namazına getməyə, o cür ibadətə getməyə imkan yaratmır. Lakin sən işi elə düzənə qoymalısan ki, o ibadətdən, itiadtdan özünü mən etməyəsən. Özünü o ibadəti qadağan etməyəsən. Özünü ondan məhrum etməyəsən. Belə, yəni dediyim odur ki, çalışaq bilim əzizlərdən istifadə etməyə çalışaq. Aydındır? Bir də ki, yəni çalışacağıq hər bir əməlimizdə də, yəni kimsə gedir, mən də gedim. Ey bu olmasın, yəni, ixtlasla, səmimi səmimiyyətlə, səmimiyyətlə e, gələk. Allah bizi. Ey çünki hər bir ibadətdə dediyimiz kimi, e, ümumi olaraq və xüsusi olaraqdan 3 şərt var. Ümumi olaraqdan 3 şərt dedik, xüsusi olaraqdan 2 şərtdir. E ümumi şərt odur ki, yəni ümumi olaraq 3 dənə şərt odur ki, yəni eee bir əməldə ixlasın olması Allah üçün. Allah üçün, sırf Allah üçün. Yəni nə üçün gedirəm? Əgədirlə e, qarlaşıqlıq gedirəm, məndə gedirəm faydalanarıq da inşallah. Yəni oğlan çıxıb mənim müəyyən səbəblər daşıyırdı. Da. Lakin sırf Allah üçün gedən bir məclisdə Allah subhanahu va taala'nın ənnə e, məzil etdiyi o sükunət, o rəhmət, o bərəkətdən sən öz nəsibini götürərsən. Əks halda özügə əziyyətdən başqa bir şey qalmaz. Və ikinci odur ki, sünnəyə tabe çəkilmədi bütün, bütün bütün əməllərdə. O demək məsələsi üçün deyək ki, məclis sünnə məclisidir, əhləsünnə vəl cemaə məclisi isə onda bərəkət var. Əks halda əks məclislərə, xilaf olan məclislərə getmək, ixtilas olsa da, sünnəyə müxalif olmadığını görə Yenə də Allah Subhanahu va Taala bəraket verən latalı olduğundan bərakéti verməz. Axırda, yəni əli boş qaydarsan. Bu bizə xas olan məsələdir. 3-cü də əməlin qəbul olması üçün də e, bir insanın müsəlman olması şərtidir. Əks halda əməl qəbul deyil. E, Keçək mövzumuza. Keçək mövzumuza. E, Dedaktə Camiu't-Tirmizidə olan dəstlərimiz e, də, dəstlərimizdəndir. Əvvəllər bu kitabda məyen e, kitabın başından buraxım gəlməyə davın başından buraxım gəlməişik. Müəyyən bir iki dənə fəsil buraxdım, lakin bu fəslin daha münasib bizim üçün, özümüz üçün daha münasib olduğundan dolayı bunu seçdim. Allah yəni inşallah seçməyimdə, yəni e, yəni seçməyim inşallah Allahu Taala xeyirə vəsile etsin. Yaxşı seçim olanlardan etsin. Odur ki, yəni mövzu ondan ibarətdir ki, yəni biz evdə qalmırıq. Müəyyən cəmiyyətə qarışıq sosial ünsiyyətə giririk. Və bu da yəni müəyyən e, yaşantımıza, sosial həyatımızda riyət etməyimiz lazım olan müəyyən ədəb qaydaları var. Ədəbə bir müsəlman kimi, çünki bir müsəlman daima məsələ ki, e, xüsus ümumən müsəlmanlar xüsusən də xüsusən də biz əhlis sünnə və cemaat eşidilirik və gözlənirik. Daima bizi eşidirlər, bunlar nə danışırlar. Və ya təki bizi izləyirlər, görürlər, bunlar nə edirlər. Aydındır. Biz əgər, eee, bir Əhlisünnə Peyğəmbərimizin sallallahu alayhi və sellemin təbəmicisi olaraqdan özümüzü gözəl gələmə, sözdə, əməldə, davranışda, hərəkətdə, duruşda, oturuşda, girişdə, çıxışda özümüzü gözəlləşdirəksə, gözəl tərbiyə verəksə, özümü hətta bu öz-özünə bir dəvə sayılır. Bu öz-özünə bir dəvə sayılır. Çünki e, eştimişilə bəzən, eee, bəzən elə olub ki, ə e, bir insanın zahiri görünüşünə görərək də onun yalançı olmadığını bilərək də İslamı qəbul edənlər var. Aydındır? Bəzən məsələn sənin susmağın sənin gözəl ədəb və sənin gözəl İslam daşımağına başqası üçün nümunə ola bilər deyə bilər ki, yəni bu cür İslam bu İslamdırsa, bu ədəb, əgər bu İslamdırsa, mən bunu istəyirəm. Əks halda məsələn is müsəlmandır, lakin müəyyən müəyyən qüsurları var. O yəni insanın özünün elimsizliyindən, bilməməzdən qaynaqlanır ki, yəni onu ümumən İslam'a yönəldir, deyir ki, yəni belə bir İslam ola bilməz. Bu əslində bunun, bunun cavabı nədir ki, yəni e, bu bunun daşıdığı İslamda naqislik yox, özünün əxlaqında naqisdir. Biz də istəyimiz odur ki, e, özümüzü əxlaq cəhətindən, ədəb, ərkan cəhətindən gödərləşdirərək sünniyə muvafiq edək. Yen yəni, məsələ qısa, ə, asan, yüngül gəlməsin, və adi bir məsələ deyildi. Burada danışılan mövzu mə odur ki, sosial hə hə həyatımızdakı ədəb qaydaları. O da birinci keçdi. Eee, kitab ondan ibarət idi ki, Fəstin adı ondan ibarət idi ki, Kitabul İstizan və Ədab un Rasulillah sallallahu alayhi və sallam. Sosial həyatımıza Allah rəsul sallallahu alayhi və sallamın varid olmuş ədəb qaydaları. Ədəb qaydaları. Dəni gətirdi ki, salamı yaymaq. Salamı öz aramızda yayğınlaştırmaq. Necə nice yaya bilərsən? Kiməsə gördüyün zaman assalamu aleykum deyərək də e, Allahın salamını və hərəkətini o kimsə üçün istiyə bilərsən. Çoxum keçdi bu salam verməyin fəzliət var. Salam verməkdə fəzliət var. Kim assalamu aleykum deyərsə, onun savab eee assalamu aleykum və rahmetullah deyərsə 20, 20, 20 və bərəkətuhu deyə 30 savaba Allahın izni ilə ə e, nail ola bilər. Bu da yenə Allah Resulü sallallahu əleyhi və səlləm bizə xəbər vermişdir və ve bunu da oymamız bizə vacibdir. Sonra gətirdi ki, izin almaq. İzin almaq. Bu da həmçinin sosial bir məsələdir. Ümumi cəmiyyətə aid olan bir məsələdir. Odur ki, bir topluma daxil olduğun zaman və kiminsə evinə daxil olduğun zaman, kiminsə həyatına daxil olduğun zaman Ədən iki nəfərin ortasına arasına daxil olduğun zaman, eee, izin almaq. Bunu da Peyğəmbərimə sallallahu alayhi və səlləm dedik, dedik ki, eee, izin almaq 3 dəfədir. Əgər sənə icazə verilsə daxil olursan, əks halda qayıdırsan. Dedikdə müəyyən bir e, məsələlər var ki, orada. Yəni o çox da belə dərinliyə girməsək də, yəni e, usul və fiq qaydalarına ə, o da ki, yəni əgər üçdən əlavə edə bilərsənmi? Əsas odur ki, sünnə budur. Sünnə budur ki, yəni üçlə kifayətlənəsən. Məsələ odur ki, yəni üçdən sonra icazə versə, girisən, verməsə, ə dönüb gedirsən. 1-ci dəyx, 1-ci birinci, gedincə kimsə qapısan gəldinsə, qapını ə assalamu alaykum deyərək dəyüsən izn istərsən. Ha, eləsən izn istərsən. Əsas səsinə qaldır beləsən ki, hətta eşitsin də. Yəni. İndi bugünkü mövzumuz bundan ibarətdir ki, Allah e, mərcimizin xeyrlə bərəkətli etsin. De, deyilir ki, "Bəbu məca keyfə raddus salam." Fəsil olan məsələti ki, necə salam qaytararlar? Sənə gəli kimsə salam verdi və sən salamı necə qaytararsan? Baxaq bu xüsusda Allah Rəsulullah sallallahu alayhi və sallam nə demişdir? عن أبي هريرة رضي الله عنه قال دخل رجل المسجد ورسول الله صلى الله عليه وسلم جالس في ناحية المسجد فصلى ثم جاء فسلم عليه فقال رسول الله صلى الله عليه وسلم وعليك ارجع فصل فإنك لم تصل فذكر الحديث بطوله Demə hədis uzun hədisdir. Hədis uzun hədisdir, lakin bizə burada, yəni mövzeyə olan eee yeri bu məqamda, bu da bu yerdəki, o da ona ibarət ki, Əbū Hüreyra deyir. Əbū Hüreyra Allah ona razı olsun deyir ki, bir kişi məscidə daxil olur. Namaz qılmır, məscidə daxil olur və Peyğəmbərimə sallallahu alayhi və sallam məscidin bir küncündə oturmuşdu. O adam gəldi, namaz qıldı və Ve Allah Resulü sallallahu aleyhi ve sellem yakınlaştı. Dedi ki, Esselamu, Esselamu aleyküm. Fesellem aleyhi, Peygamber sallallahu aleyhi ve sellem dedi ki, Esselamu aleyküm. Fakat Resulü sallallahu aleyhi ve dedi ki, Esselamu aleyke. Allah'ın selamı sana olsun, ey Allah'ın Resulü dedi. Ve Peygamber sallallahu aleyhi ve sellem dedi ki, ve aleyke. Ve senin cennede. Gayet sanki sen namaz kılmadın. və hadis məruf hadisdir. Yəni bir nəfər qərib peyğəmbər sallallahu əleyhi və səlləm məscidə olanə daxil olur. Namazı tələsik qılır, gəlir, salam verib peyğəmbər sallallahu əleyhi və səlləmə peyğəmbərimiz sallallahu əleyhi və səlləm verir, deyib qayıt tezə namaz ver. Sanki sən namaz qılmadın. Düzgün qıl. Qayıdır yenə də, həmin ki bu təkrarlanır. Son axırədə ki, ya rab sallallahu əleyhi yəni, və səlləm mən bunun artığını bilmirəm. Son peyğəmbər sallasa ona deyir ki, sallallahu əleyhi və səlləm onu başa salır ki, yəni namaza qaldırdığım zaman, yəni mutma'in, rahat rukyunlar, sünnələ hər şey öz qaydasında. Tələsik yox. Çünki Peyğəmbərimiz sallallahu alayhi və sallam bəzi heyvanlardan bizim namazda etdiyimiz bəzi, yəni namaza baxan bəzi xüsuslar buylunmuş. Məsələn, şindiki ki, yəni toyuqdan yedikim belə təsəss namaz qılmama. Belə ki, eee səcdədə əlləri ədirsəkləri, yəni itin yerəsəldiyi kimi qoyulmaz və deyək ki rükudan qaldığın zaman belin düzəlmədən təzən getirməmək bu, yəni namazda e, namazın rüklərindəndir, əsaslarından. Namaz orada rüiyyət etməsən namazın batildir. Onun hey, peyğəmbər salsam dedik ki, yəni sən rükləri batil etdin, rükləri yerinə gətirmədin, onun üçün də qə, sanki sən namaz qılmadın. Yəni namazın qəbul deyil. E, bu hədisin uzunluğu. Burada deməyə necə sal peyğəmbər məsul salama Salam verilir ve Peygamberimiz sallallahu aleyhi ve sellem nece salam kaytar onu bildirir. Geldi Esselamu aleyke dedi. Peygamber sallallahu aleyhi ve sellem ve aleyke. Bu lafzda ve aleyke dedi. Ve aleyke selam demedi Peygamberimiz sallallahu aleyhi ve sellem bu hadisin bu siyakında. Lakin Bukha, e, Bukhari ve Müslim'de olan hadiste Peygamberimiz sallallahu aleyhi ve sellem ona dedi ki ve aleyke selam. Ve aleyke selam diyerekten e, bu ravayette. ə e, olmaqdadır. O da içəri daxil olan kişi də e, sahabədə Xəllad ibn Rafi adı sahabi olur. Vəfi anə sünnətə fi rəddi saləm an yəqulu əleykəssələm bil vav. Də ki, sünnə odur ki, sənə salam verən kimsəyə sənin rəddində və v-dən istifadə edərək salam vermək də sünnədir. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səmm yani burada və əleykə vəni istifadə etdi. Yə bu da sünnədir. ki yani sen sana salam veren kimse kimse sana salam verirse ona ve aleyke selam diyerekten cevap verirsen. Keçek hadisin e, şerhine bu hani قال <laughs> النووي النووي رحمه الله değil. İ'lem en ibtida es-selam sünnet. İn İb -e en ibtida es-selam sünnet. İbtida en ibtida es-selam sünnet. Salama başlamak, ilk salam sen verme nedir? sunnədir. Varadduhu vacib. Ona qarşılıq vermək isə vacibdir. Fa in kana al-musallimu jama'atan. Fahuwa sunnətun kifayəti fi haqqihim. Ağə sənin salam verdiyin kimsələr cemaətdirsə, cemaətdirsə, sən tək sənsə, gəlməsən insanlar sənə salam versin cemaətdə. Onların içərisində dey bir neçə nəfərin dey sənin salamına cavab verməsi dey kifayət edər. كان يعني سلامنا جا في المسجد كفاية إدارة. فإذا كان بعضهم صلى سنة السلام في حقي غيرهم، أجد يبقوا وجماعة. بعضهم سلم ولا سدير، يعني السلام أدانش، واجب جاهداً آخر. فإن كان مسلم عليه واحد، تعين عليه رد. فإن كانوا جماعتين كان رد الفرض كفاية في حقهم. فإذا رد واحد منهم ساقده الجل حرج عن الباقين، والأفضل أن يبتدي الجميع بالسلام. Həmçinin cemaət gəldi, 1 nəfərə salam versə, o 1 nəfər özü salam verməlidir. Məksədən cemaət sən, cemaət sən, 1 nəfərə salam verməlisən. 1 nəfər var. Yəni o cemaət içindən 1 nəfər salam versə, bir e, cemaət içindən bir kimsə və ya bir neçə kimsə, 1 nəfərə salam versə, oların üzərindən düşür. Aydındır? Bir var təkdir, cemaətə salam verir. Cemaət içindən 1 nəfər, 2 nəfər, 3 nəfər qaytarsa, qırı qalanlardan Salam hökmü düşür. Çünki dedik vacibdir, verməlisən. Əksi cemaət gəlir bir nəfərin yanına. Bu zaman nə deyir? Deyilir ki, cemaətçi müəyyən bir kimsələrin 3-4 nəfərə ki 10 nəfərlik cemaət 5 nəfərə salam verməsi o hökmü özünə sal. Lakin əfzal odur ki, hamısı xüsusən həm öz-özünə salam versin. Çünki bir nəfərdir. Mənim bizim məsciddə məsəl qapıdan girəndə bəyin ümətnə məscid duası oxunur, yaxınlaşılır. Əgər yaxınlıq kimi varsa, Assalamu alaykum deyilir. Və ya yaxınlaş Jamaaləyəm Assalamu alaykum deyil. Eee, bu zaman bəzən məsəl Quran ayəsi uzun ayə başlayə bilərsin. Və ya müəyyən səbəblə qayıtarma imkan verirsən. Lakin müəyyən incəliklə qaytardısa, geri də qalanlar üzərindən e o hökm inşallah düşür. Qala bu yusu enhu la bun an yirja jami. Və qala İbn Əbdülbər qeyd edir ki, icma onu simunə alə anne ibtida sem sünnə. Yəni sonra İbn Əbdülbər Yəni insanlarda icma gətirir ki, eee salamı başlamaq sünnədir. Salam başlamaq sünnədir. Lakin onun qaytarılması ya vacib ya da fərzdir. Fard fardıgə yəni, cavab vermənsə mütləqdir. Eee bunun üçün deyillər ki, eee bəzi müəyyən e, alimlər deyir ki, eee cəmaata salam verdinsə, cəmaatın içində müəyyən kimsəyə salam versə üzərindən düşür hökmə olan. Bəziləri də ki, yox düşmür. Hər kəs öz özünə xüsusi vaxtdan salam verməlidir. Ə və aqallusam an yəqula salamın deyən ən aşağı variantı deyək də odur ki, assalamu aleyk. Assalamu aleykum deməsə. Fə in kana lmusallamu aleyhi vahidan fa aqul assalamu aleyk. Əgər sən salam verdiyin kimsə 2 ola bilər, 3 ola bilər qadın ola bilər və ya da ki cəmaət ola bilər. Bu zaman yəni ərəb dilində olan o artikllar, damirlər, zamaillər, damairlər dəyişir. Aydındır? Əgər dey salam verdin ki bir nəfərdirsə, e, bu da yenə-yenə nəyə qaydır? Ərab bunla çaşır. Lakin acəm e, bizinkimi e, dilləri ərəb olmayan kimsə e, bunları qarışdıra bilər. Onun içində yəni Əgər qarışdırmayın. Əgər öyrənirsinizsə, mütəməkkinsənsə oxuyacağını biləcəyin məsələdə desən ki, əs-sələm bir nəfərə deyirsən ki, əs-sələmu aleykən. Yani, Ən əs-sələmu aleykə bir nəfərdir. Lakin bir nəfər də olsa, lakin görəsən bir nəfərdir. Belə cemaət şəklindəki, yəni əs-sələmu aleykum, kum məni yani cemaət şəklindədir. Desən daha üstün, daha yaxşıdır. Çünki həm özünü də daxil edər, həm də özünün sahibini, özün qohum əqrabasını, yəni özün Üzünün, ailəsinin üzünə üzərinə Allahdan salam istəmiş kimi varsan. Var xüsusi olaraqdan onun üçün Allahdan salam atıtsdıq istəyirsən və ümumən o kimsə üçün salam atıtsa. Assalamu <coughs> alaykum deyək ən aşhad. Yəni ən ən azı assalamu alaykum deməsən, və daha onu, onu kamilləşdirən odur ki, və rahmatullah və bərəkətu deməyin. Mən yəni, burada da hasil olacaq səbabı da öyrənmişdin. Yaxşı, burada belə sual çıxdı. Yəni sən ibtidədən başlayaraqdan, yəni ilk salamə başlayan olaraqdan, "Va alaykum salam" deyərək də başlaya bilərsənmi? Deyilir ki, yoxdur ya, bu yəni məkruddur. Bu bəyənilmir ki, başladığın zaman kiməsə "Va alaykum salam" deyərək başlasan. Çünki "Va alaykum salam" nədir? Raddidir. Sənə salam verən qarşı ə, cavabdır. Delir ki eğer size kimse ve aleyküm selam değilse yine e, meşhur delir ki e, ona cevap vermeyin de yani müstehabdi. Ve bazen dedi ki yok ona cevap verir. Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem demişti La tequl aleyke selam fe selamu tahiyyetul Peygamberimiz sallallahu aleyhi ve sellem der ki Üzerinize Allah'ın salamı olsun demeyin. Yani aleyküm selam demeyin. İptidaen başlangıç olarak ve aleyküm selam demeyin. Çünkü Aleykesselam demeyin deyir. Bu ölülere verilecek salamdır. Bu ölülere verilecek salamdır. Direktten Allah Resulü sallallahu aleyhi ve sellem bize bildirmişti. Ve ama sıfatı raddül afdal ve akmal en yukule <laughs> dedik de meyen şeyler var icazelidir. İcazelidir. O da ödəki assalamu alaykum bir də onun əkmən ən gözəl, ən kamil, ən vəs e, vakmən ən təmiz olan, ən mükəmməl şəkli odur ki, və alay səni salam verən kimsə və alaykum salam və rahmatullah və bərəkətuhu. -ra Yaxşı, əgər e, sənə salam verdi kimsə, sən onunki və va alaykum və nə artdın. Əgər vavı səsən, alaykum salam və rahmatullah və bərəkətü -ra desən, yenə də de icazədir. Yenə də icazədir. Vela bi iqtasala ve aleykum selam ev Yani selam veren kimse ve selam ve aleykum yine de icaz Yani eğer sana selam veren kimseye Aleyküm demekle kifayetlensen de ki bu icaz değil. Yani kimse Aleyküm ki aleikum ki ve Bu bu yani hilaf yoktu ki yani bu şəkil əbu salamın bu forması icazəli deyil. Burda deyilir ki, salamın əqəl salam, salam odur ki, ən adəsamı və alaykum salam demək və atək əs-salamu aleykum demək. Yəni belə baxaq, yəni burda məsələn deyilir ki, ən aşağı odur ki, və aleykum əs-salamu aleykum demək. Yəq əs-salam desən necəbəs? selam desən necəbəs salamla kifayətlənsə məsələn gəlmisiniz əs-sələm və təki desən ki əs və salam selamun və təki salam bu necəbəs demir ki belə deyin demir ki belə deyin Laki Kimse kimsə desə ki çünki bəzi alimlər e, bu hususta yani vurgulamışlar ki yəni Kimsə salam verərsə, salam. Yəni həmən ki salamdır. O da yəni dedik ən azı salamdır. Assalamu alaykum. Onun da azalmış forması odur ki, salam. Demək, yəni biz sən başla elə. Lakin sənə kimsə desə ki, salam, sən də isən, və alaykum salam. Aydın. Yəni inşallah orada yəni xəlal bir xəta yoxdur. Yani. Çünki Hud surəsində İbrahim alayhissalamın yanına mələklər gəlir. Onu dedilər ki, "Qalū salāme", dedilər ki, sənə salam olsun deyillər. O dedi ki, "Salāme sizə salam olsun." An. Çünki burada yenə bax, yenə deyilir ki, burada məsəl üçün dedik ki, "Əs-sələmu aleykum" sözündə "Sələmu aleykum" deyə icazəlidir. Assalamu alaykum rəcəldə. Assalamu alaykum rəcə. Lakin daima vurğulanır ki, alimlə daima bura vurğulur, vurğulanır ki, hər bir şeyin daha əfsəri var. Daha əfsəli odur ki, əliflə artikla daxil olmaqla. Assalamu alaykum. Demək, daha əfsər, daha yəni daha yəni məqsədə daha uyğun. Salamda da yəni odaki ən aşağı səviyyə odur ki, yenə yani də Əli deməsən ki, sahibin salam verdikdə sənin salamın eşsin. Aydındır? Sən salamın eşcən. Və amşini burda deyildi ki, əsər kimsə salam verdisə, salam verib otub gözləyirsən. Nə telefonla oynayırsan. Deyib, gəl mesaj yazım, deyə verəcəm salam. Yəni səs göndər. Yo yo, deyildi ki, salam verdisə kimsə, alal fawr tələsik olarkdan o e, cavabını verisən. Assalamu alaykum. Va alaykum salam və rahmetullah və bərəkatu alal fawr. Vallahi rəqtan Salam verirsən. İntih kələmü an-Nabiy. Və bu hadisdə inşallah eə Hasan, yəni məbud hadislərdən sayılmaqdadır. Sonra keçər ikinci hadisimizə. Yəni mövzuda qaranlıq qalmasa olar mı? Aynə salam forması budur. İkinci odur ki, ikinci hadis ondan ibarətdir ki, "Bəbu məcəə fi təbliğəssalam." təbliğ isəm dedik ki dedik ki salam verənsənsə və yaxud da salam alansənsən, sənə salam salam verilənsənsən. İndi e, burada üçüncü bir məzə, üçüncü bir e, halda var. O nədir? Kimisə səni salam gətirir. Buna deyilir təbliğ təbliği's salam. Kimisə sənə salam gətirir. Bunun da vermək şəkli var. 2 dənə şəkli var bunda. Baxaq hədisimizdə bizə نو <سؤال> أن عائشة رضي الله عنها قالت أن رسول الله صلى الله عليه وسلم قال لها: إن جبريل يقرئك السلام يقرئك السلام قالت وعليه السلام ورحمة الله وبركاته. Aişə rədiyəllahu anha deyir ki, Allah rəsulullah sallallahu alayhi və sallam Aişə ilə məna edir. Öz yoldaşına Ummul Mümininə, Aişə rə öm müminlərin anası. Aişə rədiyəllahu anha deyir ki, Allah rəsul sallallahu səlləm mənə deyir. "Ey Aişə, Cibril Cibril sənə salam gətirib. Sənə salam bir." Və Aişə rədiyəllahu anha deyir ki, ona Allahın salamı, rəhməti və bərəkəti olsun. جبريل جبريل بعدين ايش جبريل yani yani جبرائيل وجبريل انا جبرائيل وجبريل ان شاء الله سهي حسن حديث صحيح حديث ان جبريل يقرئك السلام يقرئك السلام من الاقراء في قَوْمُهُ قال عليك السلام ابلغه كاقراه يعني يقول النبي في صلى الله عليه وسلم جبريل عليه السلام بير يوخ يعني جبريل عليه السلام جبريل عليه السلام الله رسول صلى الله عليه وسلم سلام يعني إيه كي بو إيه عائشه رضي الله عنها قال الف... قال الحافظ في الفتح قال النووي في هذا الحديث مشروعيه رساله السلام وهذا استبزا Salam göndərməyin məşru olduğu bildirilir. Salam göndərməyin məşru olduğu bildirilir. Və yəcibərəsrul təbliğə və salam göndərən kimsə də salamı çatdırmaqın da vacib olduğu bildirilir. Kiməsə sənin salam verdi, salamı çatdırdın. Bu çatdırmaq özü icazəlidir məşruudur, yəni şərhətimizdəndir və onun da çatdırmaqın da vacib olduğu bildirilir. Və inəhu əmanətin. Çünki nədir o? Əmanətdir. Əmanətdir. Və taqəbən əşbəhə. Çünki əmanətdir, deyir ki, əmanəti yerinə çatdırmayan kimsəyə, yəni uqubu olduğu kimi salamı çatdıran bir kimsəyədir. Yəni əmanətə nəyə bənzədilər? Deyir ki, çünki əmanətin çatdırmayan kimsə uqubu var, yəni cəzası var. Həmçində o 10 əmanət çatdırmaq vacib olduğuna görə bu da o əmanətdən sadığına görə onu çatdırmayan kimsəyə də öqubə var. Və təqənnərəsul iltəzəmə əşbə əmanə və ilə nəfəl vədənə. İkinci olaraqdan birindirik. Birinci bu hədisdə gələn sifətdir ki, salam kimisə sənə salam verib ki, onu ona çatdırasan. Ona çatdırdıqda o deyir ki: "Va aleyhi salam, va aleyhi salam və rahmetullah və bərəkət." Ona Allahın salamı, rəhməti və bərəkəti olsun. Burada ikinci bir e, şəkil var ki, həm də sən odur ki, sən həm sən sənə salam gətirən kimsəyə və ya də ki, sənə salam verən kimsəyə də salam verə bilərsən. Aydındır? Bu da o hədisdə var ki, bu barədə. "Xərcə unnəsi əmin an rəcül min bəni Təmim." ennehu ballagan nebiyil selam abihi beni temin olan bir kişidir Allah Resulü sallallahu aleyhi ve sellem atasından salam getirir Peygamberimiz sallallahu aleyhi ve sellem de ki ve aleyke ve ala selam sana ve senin atana salam olsun sana ve senin atana Allah'ın selam olsun. Hem de başka bir rivayette dedi ki Ə Khadija rəziyallahu anha, o, möminlərin anası, Peyğəmbər sallallahu əleyhi və səlləm, yəni Cibril alayhissalamdan salam gətirir ona. Peyğəmbər sallallahu əleyhi və səlləm Cibrilə alayhissalam ona salam gətirir ki, ə, "Ən Cibril süllemallahu əleyha Khadija rəziyallahu anha Allahu subhanahu və səlam verir. Salam göndərir. Ə, bu zamanda dev Halide radiyallahu anha lamma lamma bellega han nebi sallallahu alayhi ve sellem an Cibril selamullahi aleyhi el Cebrail alayhissalam Allah selam getirir yani özü salam verir Halide radiyallahu anha o dedir ki innal Halide radiyallahu anha der ki inna Allahu vesselam Allah taala özü salamdır ve minhu es selam salam da ondandır ve aleyke getiren yani Allah Resul sallallahu aleyhi ve sellem ed Allahın salamı olsun və Cebrail alayhis salamə də Allahın salamı olsun deyərəkten e, bildirir. E burada yenə yəni, 2 dən qarşı e, qarışıqlı hədis oldu, ziddiyyət oldu hədisdə. Ayşə radiyallahu anha-nın hədisində Ayşə radiyallahu anha salamı Allah Rəsulullah sallallahu əleyhi və səlləm salam vermədən, salam gətirən, salam vermədən birbaşa salam verdi. Bu ikinci Xədicə radiyallahu anha hədisində isə həm gətirənə Hamda salam verən kimisə salam verir. Bu da onu bildirir ki, yəni vacib deyil yəni. Yəni sənə salam gətirən kimsəyə salam verməyin yenə yəni vacib olmadığı bildirilir. Lakin sənə salam gətirən, sənə salam verən kimisə sən salam, salam verməyin isə e, lazımdır. Lakin gətirən, yəni Rəsulullah isə salam vermirsə. Hədisdə e, səhih hədislərdən Ha bunu da okuyak inşallah. Yani mevzumuzda son olarak. Ve bu mence fi fadli lladhi yebda bi selam. Salama salam vermeyi de hansının daha üstün olması olmasının fazileti bak. Salam verenin hansı üstündü? Salam veren yoksa salam alan. An Abi Umame radıyallahu anhu qala qila ya Rasulullah. الرجلان يلتقيان أيهما يبدأ بالسلام فقال أولهما بالله أبو عمامة دل كي رضي الله عنه الله رسول sallallahu alayhi ve sellem dan soruşulur ki ey Allah Resulü iki kişi karşılaşar hansı salama başlasın peygamberimiz salsam dir ki evlahuma billah yani Allahın rahmetine Allah'a en yakın olan kimse salama başlayan kimsedir mesela cin der ki iki kişi və siz ilə qardaşın yaxınlaşırsınız. Kimsə sənə o qardaş daima səni övünürdü, daima səni qabaqlayır. Deməli onun Allaha olan, Allahın rəhmətinə olan yaxınlığı sənin Allahın rəhmətindən daha çoxdur. İn əvlan əvlan nəs billahi təala man bədesə. Son dedik ki, Allahın rəhmətin, Allah rəhmətinə, Allahın mərhəminə başqa bir ləfzi daha. Allahın rəhmətinə, Allahın mərhəminə ən yaxın olan kimsə ilk salama başlayan kimsədir. Tay, mənə nə lazımdır? 1. salama başlamaq. Lakin lakin e, bu yəni, bu xüsusda yenə də e, təfsilat gələcək. Ya böyüklə kiçik qarşılaşır, ya çoxla az qarşılaşır, rəbbət ki minikdə olan piyada yarsılaşır qarşılaşır. Yəni bunlar da inşallah ən yəni, qarşıdakı gələn bablarda, fəsillərdə daha ayrıntılı öz həllini Allahın iznində tapacaq. Nektəfi bihadil qadr Allah subhana və taala e məclisimizi xeyirli, bərəkətli, faydalı məclislərdən etsin. Bizi riyadan, sumadan, yəni ucubdan özümüzü bəyənməkdən, qəfil qalmaqdan, qəflətdə qalmaqdan hak da ona emel etməməkdə etmeye yani özümüzdə tənbəllik yaratmaq yaratmamızdan Allah subhanahu wa taala bizə qorusun. Bizləri daima bu dünyada da, axirətdə de özünün razı qalan əməlləri etməyə müvəffəq etsin. Və du'avana alamin.